Bugün bizim Təbriz seminarımızın Təbriz bəy aparacaq. Təbriz bəy Hacınski tanıdığınız ən yaxşı mütəxəssislərdən biridir. Yalan üzrə ekspert və eyni zamanda coach, bir neçə kitabın müəllifi. Təbriz müəllim, söz sizə veririk. Salam aleyküm, her vaxtınız hayırlı olsun, değerli kollegalar. Her birinizi hoş gördük. Kenan, ben bu güzel forum için size teşekkürümü bildiririm. Düşünüyorum ki insanlar çok marifleneceler. Təhsil çok önemlidir, inkişaf çok önemlidir. Bunun ise altında bir başı olarak bilik, bacarıq ve yenilikler dayanır. Düşünüyorum ki forumda her bir insanlar hazırlaşacak, bütün iştirakçılar, bütün demek bu çıkış edenler ve farklı malumatlar verecekler. İnsanlar da farklı malumatlar eşitecekler. Ve böyle başlayalım. Ben Təbriz Sarcinski, yalan üzere ekspertim, davranış psikologisiyle meşhur olurum, mütəxəssis profilerim, koç değilim, koçlukla heç bir alaqam yoxdur. Lakin mentoram, şahsi inkişaf instruktoruyam, istənilən bir insanla çalışabilirim. Demek olar ki, kim ki özünde dəyişiklik eləmək istəyir, həyatında dəyişiklik eləmək istəyir, böyük məmnuniyyətlə onu hər tərəfli dəyişə bilirik. Hər tərəfli dediyimiz anda, yəni onun dəyərlərini, onun demək, xarakterini, intellektual səviyyəsini, strateji düşünmə tərzini və s. onda dəyişikliklər etməyi bacarırıq. Bunu da əlbəttə sistematik edirik. Bunu isə biz edən profanik sistemidir. Bugünkü dərlimiz bizim gizli idarə etmə olacaq və icazənizlə slaytı açmaq istəyirəm. Hamımız gördük yəqin ki slaytımızı. Gördük mü? Bir dənə zəhmət olmasa müsbət qoyun. Mən bilim ki artıq slaytı görürük. Tamam, çöp. Teşekkür ederim, minnettarım. Saati gördük. Demek gizli idare etmem. Bugün gizli idare etmeden danışacağız. Bizi kimler idare edilir? Ve aynı zamanda gizli idare etme bize neye göre lazımdır? Sözün asıl manasında gizli idare etme bizim hayatımızın ayrılmaz bir hissesidir. Ya biz insanları idare edirik, ya insanlar bizi idare edir. Buna başlamamıştan qabaq, ben size kısa olarak profanik sistemi ve diğer sistemler hakkında danışmak istedim. Profanik sistemi nedir? Bir hadisenin karşısına almak, o hadise baş verenden sonra onu aradan kaldırmaktan, aradan götürmekten daha asandır ve kaldırmaktan daha asandır. Bu Heydər Əliyevin, Heydər Əliyevin sözüdür. Bu ne demektir? Yani bir başı olarak prognozlaştırmak. Profanik sistemin esasında insan davranışlarını prognozlaştırmak dayanır. Yani İsrail'de yaranmış bir sistemdir. Profiling kanunsuz hareketlerin karşı alınması üsullarından ibaret bir sahedir. Profile sözünden götürüp İngiliz dilinde, yani profil demek, profil mənasındadır. Harici görünüş, biz birinci növbədə insanın harici görünüşüne bakırıq. Onun saçından ta ayakkabısının ucuna kadar bakırıq, ayakkabısının tozuna kadar bakırıq, loru dildə desek. Geyim tərzinə, onun üslubuna dikkat edirik. Onun geyiminin sərgəli veya sərgəsiz olduğuna bakırıq. Rəng seçiminə diqqət yetiririk. Vesaire vesaire. Bu xarici görünüş vasitəsilə biz onun rahat şekilde xarakterini görə bilirik. İkinci onun elbette ki verbal olarak ne dediği bizim için çok önemlidir. Baxmayaraq ki ünsiyyət sisteminde adeten bazı alimler deyirlər ünsiyyət cəmi 7% təşkil edir qarşılıqlı münasibətlər sisteminde. Lakin mən düşünürəm ki ünsiyyət bəzən həddən artıq çox faiz təşkil edir. Çünki bəzən bir balaca bir söz belə bütövlükdə insan həyatını demək xarakterize edə bilir. Bu baxımdan sözə çox diqqət yetiririk. İnsan nə danışır, nə haqda danışır, necə danışır, ümumi danışır, detallarla danışır, strateji danışır, özümü qərar verir, başqalarının fikrindən asılıdır vəsairə vəsairə. Motivasiyanı necə alır? İtkilərdən mi motivasiya alır, yoxsa əldə etdiklərindən mi motivasiya alır? Bunu bir qəlblərinə çox diqqət yetiririk. Buna əlavə qeyri-verbal, yəni bədən dilinə biz çox diqqət yetiririk və bədən dilinin davranışın analizi əsasında psixoloji, profilin psixoloji metoddan dəyərləndirilməsidir. Ya bu baxımdan
Burada Padinal Ruku sol vermek istirse, ben ona diyeyim ki yani sol vermek istirse çata sol verebilirsiniz. Ya benim için yani hiçbir yani fark etmir. Gedişat gede gede de demek sol verebilirsiniz. Slide çevirmişse görünmür. İkinci slide'ı çevirmişim. İstirsizsə bir daha arxaya çevirim və bir daha baxaq. Demək. Müəllim, özür istəyirəm. İzləyicilər deyir ki, slaydı 4-cü slayddadır və mümkünsə geniş ekran açardınız daha yaxşı görsünlər. Amma geniş ekrandadır. Suallarla bağlı orada slayd göstərişində biraz da geniş ol göstərir. Yəni 4-cü slayd yoxdur. Mən cəmi 2 slayd çevirmişəm. Gəlin belə baxaq, ən yaxşı versiyada, bilən üzr istəyirəm. Demonstrasiyanı dayandıraq və bir daha slayda baxaq. Burada çevirirəm slaydı və buradan başlayıram. İndi görsəniz slayd, profiling sistemi. Bəli, bəli. Bundan sonraki slayd görsəndir. Yox. Yox. İcazənizlə distanson idarə etməni mən sizə göndərdim. Put visit. Okey. Bəs indi necə görsənir? Bir dəqiqə, bir dəqiqə. Aha. Görsənir? Biz ikimiz də eyni zamanda ekranı iştidar edirik. Yəni ekranı... Okey. Bəs baxmaq istəyirəm, deyəm. Təbrik müəllim, suallar biz birinci seminar istəyirsiniz, siz rahat danışın, mövzunu açıqlayın. Sual cavabı biz seminardan sonra eləyəcəyik. Baxmayaraq ki, izləyicilərimiz sual cavabı edirlər. Yəni, baxaq, görək nə yazırlar burada, mən görmürüm. Görsənir yazırlar, müəllim. Bir dəqiqə, siz işarə edəmin, bir dəqiqə. Bunu da bağlayıq. Son müəllim, idarə etməni geri qaytardım. Siz rahat özünüz tənzim edin. İndi üzr istəyirəm, bir dənə də yoxlayaq. Görsəniz slayd. Yəni, bax, çevirirəm slaydı. Görünür yazılır. Bəli, görünür. Əla, davam edək o zaman. Əla, təşəkkür, təşəkkür. Başlayaq. Demək belə, biz dedik profiling sistemi, yəni xarici görünüş, verbal və qeyri-verbal olaraq davranışın analizi əsasında insan profilini psixoloji metoddan dəyərləndirməsidir. Yəni, biz insanların mütləq şəkildə profilini yaradırıq, ondan sonra onunla düzgün ünsiyyət qurmağı öyrənirik. Və yaxud da hansısa bir gizli təsirdən istifadə edib hədəfimizə çatırıq. Maraqsı bundan ibarət ki, bizim sistemimiz insanları yoxlamaq, insanları bu davranışlarını analiz etməkdir. Bu baxımdan da biz indi gizli idarə etmədən danışacağıq. Həmən o gizli idarə etmə nöqtəsində biz nədən istifadə edirik, onları sizə izah edəcəm. Burada bizim təlimlərimizdir. Fax təlimimiz var, üz-əzələrin kodlaşması sistemi. Eyni zamanda... Komanda rəhbər işləyən şəxsi effektivliyi təlimi var, insan xarakter analizi təlimi var, gizli hipnoz, bədən dili, gizli dayətmə və s. təlimlərimiz var. Burada hərəsinin özünə məxsus bir hissələri var. Onlardan biz rahat şəkildə təlimi keçməklə insanları yetişdirib formalaşdıra bilirik. Eyni zamanda qısa olaraq sizə Hacinski Akademiyasından danışım. Hacinski Akademiyamız var, bizim onlayn platformadır. Burada siz bir illik platforma qoşulmaqla, liderlik, nitq mədəniyyəti, imiş terapiya, insan xarakter analizi, NLP və s. təlimlərə qoşula bilərsiniz. Həmçinin gizli idarə etmə deməyə təliminə. Və davam edək gizli idarə etməyə. Görürsən, burada yazırlar. Kənan, mən necə eləyək?
Təbriz müəllim, siz slaydı açanda öz ekranınızı açın, kompüterin ekranını, sonra slaydı açın. Belə ki, bəlkə belə eləsəz daha... Gəlin belə saxlayım. Belə saxlayım, belə işləsin. Deyim ki, bu şəkildə görsənər. Siz əl deyməyin onlara müəllim. Peki, davam edelim. Biz indi görünür yazıb. Davam edelim, davam edelim. Ve kimde görünmürsə inşallah slaytı sonra baxar. Slaytları biz veririk. Demek ki, gizli öğretmenin əsasında təlimin bölmeleri var. Videoya sonradan baxa bilirsiniz. Gizli öğretmen anlayışıdır. Beyin yarımkürələrdir, trans suallardır, danışı zamanı qırılma nöqtəsidir. Sual yağışı, sözü kəsmə texnikasıdır, absurd texnikasıdır. Pasiv niyyətlə hədəfin məhv edilməsi, davranışın traktovkası, inkişaf şəkilçisi, şizogeni texnika, zaman xəttinin bölünməsi, ignor, inanclar sistemi, reflaming, sandwich, sözə qoşulmaq, konfuziyalı trans, bunlar hamısı texnikalardır. Biz gizli dayatmada bundan istifadə edirik. Bugün mən bəzilərini sizə izah edəcəm. Əlbəttə bu 16 saatlik təlimdir. Lakin bəzilərini izah edəcəm. Sual çıxır, biz gizli dayatmadan nədən istifadə edirik? Bir insan hər hansı bir yalan danışırsa və ya da hansı bir cinayeti törədibsə, biz onun cinayetini artıq dəqiq bildikdən ki, bu adam törədib, yəni davranışı ana xəttini yayılmaya baxıb vacib informasiyanı dəqiqləşdirəndən sonra, o zaman biz təhrik texnikalarına keçirik. Təhrik texnikalarında insanın birbaşa olaraq beyninə təzyiq etməklə onu etiraf elətdiririk. Həmən bu gizli dayatma texnikaların sürəti və gücü burada görsənir. İstənilən bir insanı, əgər siz bu gizli dayatma texnikalarını öyrənərsiniz, istənilən adamın motivasiyasını sıfırlamaq olar, istənilən insanı həyatdan küstürmək olar və yaxud da etiraf elətdirmək olar. Yəni, baxır kim harada necə istifadə edir. Amma biz təlimlərdə insanlara izah edirik ki, çalışın öyrəndiklərinizi yalnız insanlıq üçün istifadə edin, fayda üçün istifadə edin. Bugün də mən bunu xahiş edəcəm sizdən. Gizli idarəetmə nədir? Danışıqları gizli idarəetmə dominant şəxsin istəyinə uyğun olaraq qarşı tərəfin beyninə qıcıq atmaqla bir tərəfli olaraq idarə edilməz sistemidir. Yəni gizli idarəetmə o vaxt yaranır ki, insanların hədəfləri bir-birindən toqquşur. Misal üçün, mən bir şey istəyirəm, siz bir şey istəyirsiniz. Və həmin anda hədəflər toqquşduğu anda kimin gücü daha mükəmməldirsə, həmin adam qalib gəlir. Misal üçün, sual verir ki, bu gizli idarəetmədən niyə istifadə edək, niyə insan şəxsiyyətini sındıraq, niyə insanın mənəvi təzyiq eləyək. Bəzən həqiqətən də elə insanlar var ki, həyatda səhv yolda olurlar, istiqamətləri çox səhv olur, yanlış addımlar atırlar və o öz inadından geri dönmür. Hərdən artıq çox fikrində qətidir, amma görsən ki, bu adam yanlış yoldadır. O zaman biz gizli idarəetmədən istifadə eləməklə həmin insanın beynində bir sirkələnmə edirik. Onu bir düşündürməyə dəvət edirik və sadəcə həmin adam bir anlıq özgüvəni alınır. Özgüvəni alınandan sonra onun rahat şəkildə emosional vəziyyətə gətirib onun qərarlarını rahat dəyişə bilirik. Misal üçün, mən gizli idarəetmədən bundan istifadə edirəm. Rahat şəkildə də alınır və təlimlərimizə gizli idarəetməni haradasa Azərbaycanda mən bir təlim olaraq 300-400, bəlkə 500 nəfərə qədər insana bu təlimi keçmişəm, gizli idarə etməni. Yəni, Azərbaycanda 500 nəfər rahat şəkildə insanları gizli şəkildə idarə edə bilər. O cümlədən siz də ola bilərsiniz həmin insanlardan. Bu təlimimiz bizim olacaq, səhv etmirəmsə, ya fevralda olacaq, ya da ki, martda. Belə bir planlayırıq. Bizim təlimlərimiz ildə bir dəfə olur. Yəni, ildə bir təlim bir dəfə olur və ya da 2 ildən bir olur. İdarə etmə dedik ki, 2 şəkildədir. Aşkar və gizli idarə etmə. Aşkar idarə etmə birbaşa bayaqları mən vurguladım Instagramda, səhifədə, Kənan müəllimdən. İndi də təkrar eləmək istəyirəm. Aşkar idarə etmə 3 hissəyə bölünür. Birinci, qurban pozisiyası. İnsanlar sizə yalvarırlar, xahiş edirlər. Nə olar, mümkünsə, bilirəm bunu elə mənim üçün, çox xahiş edirəm. Ya özünü yazıq kimi göstərir, ya özünü çox şirin kimi göstərir. Misal üçün, qurban pozisiyasını istifadə edib, həyat yoldaşından maşını aldırmaq istəyən insanlar var. Və hətta yaxınlarına hansısa bir şeylər etmək istəyir, özünü şirin göstərir, yavaş göstərir. Yəni, almasan mən çox pis olacam, almasan qəlbimə toxunacaqsan, almasan, yəni mən
motivasiyam düşəcək. İstəyirsən mənim motivasiyam qalxsın, o zaman mənə bunları elə. Bak bundan istifadə. Və bu yazıq bildində mən yazığam, tək qalmışam, bədbəxtəm, zülüm çəkirəm. Sadəcə xahiş edirəm, mənə kömək edin. İmkanınız var, mənə kömək edin. Bu qurban pozisiyasıdır. İkinci pozisiya avtoritardır. Yəni əmrediciliyidir. Yəni mən əmr edirəm sizə. Siz bunu etməlisiniz. Böyüyünlə qulaq asacaqsan. Rəhbərinlə qulaq asacaqsan. Hər bir şeyimə diqqət yetirəcəksən. Mən nə dedimsə onu eləyəcəksən. Bu avtoritar aşağı idarə etmədir. Üçüncüsü isə borc idarə etmə. Toyuna gəlmişəm, toyuma gəlməlisən. Yaxşılıq etmişəm, yaxşılıq qaytarmalısan. Bu borc idarə etmədən adətən fırıldaqçılar çox istifadə edirlər. Misal üçün, sizə balaca bir yaxşılıq eləyə bilər, yüngül bir yaxşılıq və sizdən böyük bir hədəf əldə eləyə bilər. Misal üçün, adi misal gətirim sizə, o xanımları aldadan bəzi bəylər var. Onlara aparırlar restorana, gözəl yeməklər verirlər, gözəl bir görüşdə görüşürlər və jest edirlər, bir gözəl parfüm verirlər filan. Sonra deyir ki, mümkünsə mənə pul lazımdır və təcili olaraq maksimum bir həftədə ala qaytaracaq. Bu da fikirləşir ki, bu qədər mənə pul xərcləyib. Xərcləyəcəyi də maksimum, məsələn 500, 600, 800, 1000 manat, amma ondan 10.000 manat pul alır və yoxa çıxır. Və yaxud da deyir ki, gəl sənin adına bir bankdan pul götürək. Bu da özünün borcunu hesab edir ki, bu adam mənə bu qədər parfüm aldı, hədiyə aldı, dalınca gəldi və yaxud da mənə bir jestlər elədi, mən ona yox deyə bilmirəm. Ona görə bir insandan yaxşılıq almamışdan qabaq yüz ölçün bir biçin ki, insanlar sizdən istifadə eləməsinlər. Bu çox önəmli bir mesajdır. Həyatımızın hər nöqtəsində bizdən bundan istifadə edirlər. Ona görə biraz ehtiyatlı olmanızı sizi dəvət edirəm. Şübhəcil yox, sadəcə ehtiyatlı olun. Bu aşağı idarə etmədir. Bir də var gizli idarə etmə. Gizli idarə etmə bayaq dediyimiz kimi dominant şəxsin qarşı tərəfə beyninə qıcıq atmaqla onu idarə, bir tərəfli idarə etməsidir. Yəni öz hədəflərinə çəkməsidir. İndi sual. Sizcə zəif insan kimdir? Çatda zəhmət olmasa yazın. Zəif insan kimdir? Yazın, gözləyirəm. Zəif insan kimdir? Təhsilatda düşən, xeyr, zəif insan deyir, qurban, zəif insan deyir, yox deyə bilməyən zəif deyirsə deyir, izləri təslim olan zəif insan deyir, aşırı ediləz, iradəsiz, iradə edən, zənnimcə öz fikri olmayan, idarə olunan, öz fikri olmayan, xeyr, öz fikri olmayan biraz yaxındır, amma o deyil, manipülasiya edilən o deyil, o da deyil. Yaxşıdır, daha bəsli yazmayın, aldadan insan, biri aldadan yazmışdı. Xeyr, o deyil. Stop eləyə yazıları ki, oxuya bilim. Zəif insan kimdir? Baxın, əslində manipülasiya deyirsiniz, siz özünüz manipülasiya düşürsünüz. Belə çıxı ki, zəif insansınız, yox. Çünki siz insan beyni elə bir şəkildə qurulub ki, mütləq şəkildə insan manipülasiya düşməlidir. Çünki beyin şuuraltı sistemlə işləyir, şuuraltı da öyrənir, sonra şura birbaşa məlumat göndərir və şur da onu icra eləyir. Bu baxımdan, yəni hər bir insan tərqinə düşə bilər, iradəsi zəif ola bilər, iradə də oynayan bir şeydir, özgüvən oynayan bir şeydir. Gizli dayatmə nədir? Gizli dayatmə odur ki, üzr istəyirəm, zəif insan odur ki, hədəfi olmayan şəxsdir. Baxın, hədəfi olmayan şəxs məhz zəif insandır. Başqalardan hədəfinə xidmət eləyən şəxslər zəif insanlardır. Bu baxımdan da həyatda övladlarınıza, özünüzə mütləq şəkildə hədəflər qoyun, o hədəflərin üzərindən işləyin, hədəflərinizi inkişaf etdirin. Yəni, bir sözdən gizli dayatmada biz öyrədirik ki, zəif insanla danışıq aparmırlar, ona yalnız şərtləri diktə edirlər. Yəni, hədəf olmayan bir insanda kimisə hədəfinə xidmət eləməlidir. Bu baxımdan övladlarınızı hədəf meyilli öyrədin. Biz burada bu slaytda göstəririk. Hədəfi olmayan insan başqalarının hədəfinə həmişə xidmət etmiş olacaq. Hədəf hər şeydən önəmlidir. Belə. Və gizli idarə etmənin əsasında texnologiya effektivliyi dayanır. Yəni, 4 əsas sistem dayanır. Burada Kəmal müəllim yazı yazılır, bu qırmızı yazılar olur. Bir dənə xahiş edirəm, onu tərpətməyin də təlimi davam edeyim. Davam edək. Demək, texnologiya effektivliyi 4 hissədən ibarətdir. Birinci... Təbriz müəllim, özür istəyirəm. PowerPoint-da orada
Zoom'da istifadə edəndə başqa iştirakçılar da götürürlər orada effekt risavanya deyirlər, elementlərdən istifadə edirlər. Siz orada yuxarıda düymədən bassanız o açistic rysunki hamısı təmizlənəcək. Təəssüf ki, mən yəni istifadə eləmirəm Zoom-dan. Onlayn heç seçmirəm. Ona görə biraz çalışdım, amma məndə burada sizin slaydın açılmış versiyasını göstərmirdi. Yəni mən uzaqdan idarə edə bilmirəm. Okey, narahat olmayın. Pus xahiş edirəm, yazmasın. Sizə xahiş edirəm, artıq düymələri basıb bu qaralama eləməyin. Okey, davam edək. Köməksiz. Birinci növbədə köməksizlikdir. Bu arzu olan məqsəd əl çatandır, əl çatmaz olduğuna inanmaqdır. Yəni, sənin maddi resursların məndən asılıdır. Sən maddi resursların əsasında insanı idarə edirlər. Və ya da pul verirlər, sonra onları idarə edirlər. Bu böyük ölkələr, kiçik ölkələri adətən borclandırmaqla idarə edirlər. Bu baxımdan həmən bu maddi resurs çox önəmlidir. Və ya da bir bəy mənə bir dəfə bildirdi ki, mən bir xanımın manipulyasiyasına çıxa bilmirəm. O xanım mənim beynimə məlumat atıb ki, sənin uğur qazanmaq, uğur qazanmağın, pul qazanmağın mənən asıdır. Daha dəqiq desək, mənən asıdır, yəni mən sənin ruzun mənə görədir. Bax, bu söz birbaşa köməksizliyə yaradır. Ki, birbaşa sənin maddi resursların yoxdur, yəni adamın yoxdur və həmən o adamın birbaşa olaraq o deməkdir ki, sən yəni zəifsən. İkinci ümitsizlikdir. Ümitsizlik odur ki, bu arzu olunan məqsədə əl çatandır, ancaq sən buna əldə etmək gücünə sahib deyilsən. Yəni, sənin psixoloji resursların yerində deyil, bacarıqların yerində deyil. Başqası eləyə bilər, sən eləyə bilməzsən. Bunu müxtəlif kontekstdə insanlara qarşı tətbiq olunur. Bir şirkət rəhbəri öz əməkdaşına, bir ər arvadına, bir dost dostuna, yəni bunlar əgər eşidirsinizsə, sən bunu edə bilməzsən, sən bunu ala bilməzsən, sən bu maşını sürə bilməzsən, sən bu ölkədə yaşaya bilməzsən. Bacarığınızın olmadığını sizə kim sübut eləmək istəyirsə, hətta arqumentlərindən belə bilin ki, siz gizli idarə etmədən istifadə eləyir, sizdə ümitsizlik yaradır. Üçüncü faydasızlıqdır. Faydasızlıq odur ki, bu şəxs sizin şəxsi keyfiyyət və davranışlarınızdan asılı olaraq arzu olan nəticəni edə bilməməyinizdir. Yəni sizin, çox üzr istəyirəm, toxunmayın heç bir şeylərə. Burada kimsə oynayır. Bir də üzr istəyirəm, ekranı saxlayaq. Çox xahiş edirəm, heç kim heç nəyə əl dəyməsin. Ki, rahat şəkildə təlimi keçə bilirim. Deməli, mouse-u yalnız siz və mən idarə edirik. Amma ekranda PowerPoint göstərəndə digər iştirakçılar da orada xəttləri bəzən edirlər. Eləməyin, çox xahiş edirəm. Xət eləməyin. İnsanların anlayışına, biliyinə sökəməli ya da ki, silməli. Bunun, ona görə siz PowerPoint-ın demonstrasiyasına başlayanda sizdə yuxarıda düymə işarəsi olur. Oradan düymə işarəsindən açistisi eləyə bilərsiniz. Və sən təmizlədim. Sadəcə onlar heç kim yazmasındı. Yazmasa daha yaxşı olar. Faydasızlıq. Davam eləyək. Faydasızlıq o deməkdir ki, sənin şəxsi keyfiyyətlərin yerində deyil. Yəni, mən səni bir insan bilirdim. Sən demə insan da deyilmişsən. Sən nəinki bacarıqların yoxdur, maddi resursun ümumiyyətli yerində deyil. Sən heç insanlığın da yerində deyilmiş. Misal üçün, bir ana öz övladına deyə bilər ki, səni o cür böyütdüm, amma sən mənə qarşı naxələf çıxırsan. Heç səndən bunu gözləməzdim. Və hətta bir ər arvada, arvad ərəvət, müdür öz əməkdaşına qarşı deyə bilər ki, yəni birbaşa olaraq, yəni sən düzgün davranmırsan, yəni sən əslində, normal insan bunu eləməz, amma sən elədin. Bu şey eşidirsinizsə, birinci sizin şəxsi keyfiyyətlərinizdən sizi vurmaq istəyirlər. Mütləq şəkildə ayıq olun. Dördüncü asıllıqdır. Asıllıq odur ki, yəni sən bunu mənsiz edə bilməzsən. Yəni, mən əlimi çəksəm, sən bugün bu şeyi eləyə bilməzsən. Yəni, mən səni bir səviyyə gətirdim, çatdırdım. Mən olmasam, sən də olmayacaqsan bu həyatda. Yəni ki, bunu çox adama demişsiniz. Yəni da sizə deyiblər. Və bilin ki, artıq bunu demişsinizsə, siz onu artıq gizli idarə etmə sisteminə salmaq istəmişsiniz. Və yaxud da o sizi, kimlərsə sizə deyibsə, sizi idarə etmək istəyiblər.
Bax, bu gizli dayatma texnoloji effektivliyi bu 4 hissədən ibarətdir. Həmən bu 4 hissəni bütün texnikalar bu 4 hissənin üzərində qurulur. Yəni köməksizlik, ümidsizlik, faydasızlıq, asıllıq. Köməksizlik maddi resursun məndən asılıdır və yaxud da mənim ruzumdur səndədir və yaxud da ki, sənin adamın yoxdur, bunu eləyə bilməzsən. Ümidsizlik psixoloji resursların yerində deyil, yəni bacarıqların yerində deyil. Faydasız insan şəxsi keyfiyyətlərin yerində deyil. Asıllıq isə mənsizsən, heç kimsən. Buna eşitdirsə, bilin ki, siz idarə etməyə düşməyə hazırlaşırsınız. Və beyin yarımkürələri, bizim sol və sağ beyin yarımkürələrimiz var. Sol beyin yarımkürəmiz bizim şuurumuzdan cavab verir. Sağ isə şuuraltımız. Gizli idarə etmədə biz adətən şuur vəziyyətini, insanın şuur səviyyəsini aşağı indirməyə çalışırıq ki, onun şuuraltısını açaq. Yəni, onu emosional vəziyyətə gətirdik. Emosional vəziyyətə gətirən anda insan artıq qərar qəbul edə bilmir. İnsan artıq özü kimi ola bilmir. Və yaxud da ki, həddən artıq düşünmə qabiliyyətini itirir. Bizim əsas vacib məsələmiz insanın analitik qabiliyyətini itirməkdir. Çünki insan analiz edərəkdən bir vəziyyətdən çıxa bilir. Amma insanın analitik qabiliyyəti aşağı düşən kimi insan artıq cavab verə bilmir və emosional vəziyyətə düşür. Bax, bu həmin emosiya hisslərinə insanı təsir edirik. Avtomatik olaraq bizim təsir altımıza düşür. Qısa olaraq danışıq zamanı qırılma nöqtəsindən danışmaq istəyirəm. Danışıq zamanı qırılma nöqtəsi nə vaxt baş verir? Yəni siz nə vaxt təsir altında düşürsünüz? Bunu özünüz üçün qeyd eləyin, bu sizə çox vacibdir. Gələcəkdə bilin ki, artıq sizdə bu hisslər olduğu anda bilin ki, siz artıq birbaşa təsir altındasınız. Birinci resurs tükənir. Əgər bir adamla danışırsınızsa, danışmağı sözünüz bitirsə, bilin ki, artıq siz təsir altında düşürsünüz. Həmən anda ya danışığı dayandırın, ya mövzunu dəyişin. Həmən mövzuda məlumatınız yoxsa danışmayın, təsir altında düşəcəksiniz. İkinci stres hiss edirsiniz. Görürsünüz, nəfəsiniz daralır. Görürsünüz, üzünüz qızarıb. Görürsünüz, artıq yavaş tərləyirsiniz. Görürsünüz ki, artıq boğazınız quruyur, su istəyirsiniz. Bilin ki, həmən anda siz stresdəsiniz və gizli idarə etmədə, gizli idarə etməyə düşmüşsünüz, qırılma nöqtəsindəsiniz. Üçüncü, öz reaksiyalarınız üzərində emosional nəzarət itir. Yəni, siz artıq, misal üçün, gülməli yerdə gülə bilmirsiniz. Hirslənmə istəyirsiniz, hirslənə bilmirsiniz. Bax, burada artıq siz birinci təsir altındasınız. Məğlubiyyət illüziyası. Hiss edirsiniz ki, siz artıq məğlubiyyətə düşmüşsünüz və bu məğlubiyyətdən çıxa bilmirsiniz. Həmən anda birinci təsir altındasınız. Həm söhbətin davranışlarına adekvat reaksiyanın yoxluğu. Yəni, sizə adam qışqırı üstünə qışqıra bilmirsiniz. Üzərinizə hücum edir, donmuşsunuz, heç deyə bilmirsiniz. Bilin ki, artıq siz təsir altındasınız. Və situasiya üzərini kontrolun etməsi. Durub getmək istəyirsiniz, dura bilmirsiniz. Yox demək istəyirsiniz, yox deyə bilmirsiniz. Və yaxud da sözü, ümumiyyətlə, insanla istəmirsiniz bu mövzuda sizlə danışsın, amma onu deyə bilmirsiniz. Bilin ki, siz artıq təsir altındasınız. Bu həmən 7, demək, 8 reaksiyalar özünüzdə görərsinizsə, bilin ki, artıq siz idarə etmədəsiniz, gizli idarə etmədəsiniz. Bundan çıxış yolları da var. Yəqin ki, birazdan suallar veriləcək. Bu haqda mən danışacağım sizə. Yazanlarımız var. Və necə qorxunç haldır? Çox qorxunç haldır. Bəli, və özünüz görəcəksiniz ki, siz necə təsiratla düşürsünüz. Və bu o qədər önəmli təlimdir, o qədər vacibdir. Bizim həyatımız bu, özü bizim kimi, ümumiyyətlə, bu inkişafda olan xalqlarda belə hallar tez-tez baş verir. Xüsusən də bizim ailə modelimiz avtoritar rejimdə olduğuna görə daha çox, düz indiki gənclər daha çox demokratik ailəyə üstünü verir. Amma bundan yuxarı pakaneniyalarımız bizim daha çox avtoritar rejimdə olduğuna görə ailə modelimiz. Demək olar ki, iş yerində, digər yerlərində bundan istifadə edirlər. Bundan əlavə də, hətta demokratik idarə etmədə belə, bu texnikalardan istifadə edib insanın özgüvənini əlindən alırlar və birbaşa olaraq qeyri-müəyyənliyə salırlar. Bu baxımdan da mütləq şəkildə qeyri-müəyyənliyə düşməmək üçün öz hədəfiniz olmalıdır. İcazə vermişsin hədəfinizi əlinizdən alsınlar. Gizli idarə etmənin əsas funksiyası nədir? İnsanın hədəfini əlindən almaq, öz hədəfinizi ona vermək. İkinci funksiyası özgüvənini aşağı indirmək. Üçüncüsü isə insanı qeyri-müəyyənliyə salmaq. İnsan qeyri-müəyyənliyə düşdüyü anda avtomatik olaraq çökür. Mən hətta keçən dəfə belə maraqlı bir Facebookda bir paylaşım etmişdim.
Yəni stres nədir? Stres odur ki, insan beynində qeyri müəyyənliyi daşıya bilmir. Yəni insan beynindəki qeyri müəyyənliyi daşıya bilməməsi insanda stres vəziyyəti yaradır. Qeyri müəyyənliyi daşıya bilməmək nə deməkdir? Yəni misal üçün siz bir adamı gözləyirsiniz. İnsan gəlib saat 3-də gəlməlidir və birdən fikirləşir ki, birdən gəlməz və ya da gecikir. Mən bu vəziyyəti necə davam etdirəcəm? Həmən anda siz stresə düşürsünüz. Yəni qeyri müəyyənliyi daşıya bilmirsiniz. Və ya da siz bir cavab gözləyirsiniz bir adamdan, cavabın hə yoxluğunu bilmirsiniz. Həmən anda nə istər keçəcəyinizi bilmirsiniz, necə olacaq bilmirsiniz nəticəni. O zaman da siz həmən qeyri müəyyənliyi daşıya bilməməyinizə görə stres yaşayırsınız. Və həmən o stresdən birbaşa olaraq çətinliyə düşürsünüz. NLP təlimi alana qədər bu vəziyyətlərdə olurdum, amma indi yadda bu vəziyyətlər. Nə gözəl, əlam, heç vaxt olmayasın bu vəziyyətdə inşallah. Demək, bu da danışıq zamanı qırılma nöqtəsidir. Ümumiyyətlə, gizli dəyətmə texnikasında trans suallar var. Bunlardan mən gedişatda sizə danışırım sualları, indi tam izah edə bilməyəcəm. Lakin individual matrisa var. İndividual matrisa nədir? Gizli idarəetmədən istifadə eləmək üçün hər adam istifadə eləyə bilmir. Bunun üçün xüsusi punktlar var ki, özünüzdə bunu formalaşdırmalısınız. Gizli idarəetmə üçün birinci növbədə individual xüsusiyyətləriniz olmalıdır. İndividual xüsusiyyətlər nədir? Bizim 60 sənədi insan tanıma sənədi kitabımız var. Təəssüf, bu gün də evə gətirə bilmədim. Həmən o kitabı demək, alıb oxuya bilərsiniz. Orada paranoyal xarakteri var, lider xarakter, əmredici xarakter. Bax, həmən paranoyal olmaq, paranoyal xüsusiyyətlərini daşımaq lazım ki, sizdə o gizli dayatma alınsın. Bunlar hansılardır? Özgüvən hissiniz yüksək olmalıdır. Siz rahat şəkildə idarə etmə qabiliyyətinə sahib olmalısınız. Üçüncü, situasiyanı idarə etməyə bacarmalısınız. İnsana təsir etməyi öyrənməlisiniz. Kompleksləriniz az olmalıdır. Yəni, olmamağa daha yaxşıdır, amma olmamaq özü bir kompleks deməkdir, kompleksizlik. Amma mütləq şəkildə siz insana hücum etməyi bacarmalısınız. Səsiniz yerində olmalıdır. Lazım olanda qaldırmalısınız, lazım olanda aşağı salmalısınız. Baxışlarınız mükəmməl olmalıdır. Yəni, gizli idarə etmə, mülayim sifətlə insan gizli idarə etmə olmur. Mütləq şəkildə sərt olmalıdır və əmredicilik olmalıdır. Energetika, bədəninizin bir enerjisi olmalıdır ki, insanı belə təsir eləyəsiniz. Bədən forması düz olmalıdır. Yəni, özgüvənli və ünsiyyət, əsas ünsiyyəti düzgün öyrənməlisiniz və düzgün jestlərdən istifadə eləməlisiniz. Bunlar da individual matrisanın içindədir ki, biz bunlara diqqət yetirməklə insanlarda bunu formalaşdırırıq. Düşünürəm ki, gizli dəyətmə bu qədər məlumat mənə gəl bəs eləyər və xahiş edəcəm sizdən keçək suallar bölümünə və suallar bölümündə mən artıq sizə rahat şəkildə daha geniş məlumatlar verəcəm. İndi baxın, hansı sual verəcəksiniz. Buyurun, mən hazır. Hörmətli izləyicilər, sizin mikrofonlarınız artıq sizin ixtiyarınızdadır. İstəsəniz mikrofonlarınızı açıb, səsli olaraq Təbriz müəllimə suallarınızı verə bilərsiniz. Buyurun. Təbriz müəllim, salam, axşamınız xeyir. Salam, əleyküm. Təbriz müəllim, məndə elə bir hallar olur ki, kimsə mənə bir söz deyəndə mən o dəqiq onun cavabını verə bilmirəm. Elə bir bir gün keçirim, ya 5 saatmı, 4 saatmı keçəndən sonra mən elə bir o deyən söz mənə çatır, onun cavabını hazırlaya bilirəm. Amma həmən dəqiqə yox. Bu nədəndir? Belə deyim sizə, bu da eyni zamanda yəqin ki, çox güman ki, sizin komplekslərinizdən irəli gəlir. Şəxsiyyətlər arası münasibəti düzgün idarə etməməyinizdən irəli gəlir. Və da konflikti idarə etməməyinizdən irəli gəlir. Bunun çox güman ki, səbəbi budur. Bu adətən, misal üçün, utancaq insanlarda özünü çox göstərir. Harmonik insanlarda olur. Üzərinə gedirsən, lakin adam heç nə demir. Üstündən biraz keçir, özünə gəlir, danışır və yaxud da gedir evdə deyinir bütün gün üzərinə ki, kəşk ki, mən orada bunu belə deyərdim. Bəli, mən deyərdim. Bəli, bu normaldır. Sizi gərək o şəxsiyyət arası münasibətdə konflikti idarə etməyi öyrənəsiniz. Yəni, insanlar üzərinə qışqırmağı öyrənəsiniz bir sözlə. Bu çox vacibdir. Buyurun, Mərtəb xanım. Salam, axşamınız xeyir mənim.
Mən sağlıq belədir ki, deməli, mənim hansı ki saydığım özelliklər var, məsələn, öz güvən. Öz güvənim mən elə başa düşürəm ki, məndə tavan dərəcəsindədir öz güvən, kompleksdə. Maşallah. Heç bir zaman, aha, yəni bu sahədə olmasa da mənim ixtisasım, ancaq bu, elə bilirəm, bu dərəcədə özümü gəlişdirə bilmişəm. Kimisə təsir altına sala bilirəm bu özelliklərdən. Ancaq məni də təsir altına yəni sala bilirlər də, bunu bacara bilmirəm, hansı ki özümdən artıq güclər olur. Bunları necə eləyə bilərəm ki, mən o ortamı ələ alıb, hansı ki onlar daha, məsələ, mənim rəislərim və yaxud da mənim müdürüm, sözü keçə bilən kəslər ki, onlar artıq mən susdura bilirlər. O ortamı necə ələ ala bilərəm. Nə biləm, sizi tərifləyəndə xoşunuza gəlir tərif? Çox xoşuma gəlsə də çox birisə verməyə çalışmıram. Ki bundan çox da məlum deyil. Təşəkkürümü amma bildirirəm. Zərifliyik. Biz burada vacib məsələ nədir? Ümumiyyətlə bizi nə vaxt insanlar idarə edirlər? O zaman ki bizim zəif nöqtələrimizi bilirlər. Biz insanlar həmişə tövsiyə edirik ki öz zəif nöqtələrinizi insanlara göstərməyin. Çünki bir insan idarə etmək üçün mütləq şəkildə zəif nöqtəsini bilməlidir. Onun çatışmayan tərəflərini bilməlidir. Onun istəklərini bilməlidir. Əgər siz öz istəklərinizi gizlədərsinizsə, çatışmayan tərəflərinizi gizlədərsinizsə, o zaman bunlar sizi idarə eləməyəcəklər. Bu bir yoludur. İkinci yol ondan ibarətdir ki, siz burada fərqində olmalısınız. Biz NLP diplom təlimi keçirik. İndi NLP practitioner təlimimiz başlayacaq bizim yanvarda. Onu mən keçəcəm. Orada izah edirik. Əsas NLP-nin iki xüsusiyyəti var ki, biz insanla üç xüsusiyyət var ki, biz insanla onu formalaşdırır. Birinci müşahidə qabiliyyətidir. Hər an müşahidəni artırır insan. Müşahidə nə qədər çox artırsa, bir o qədər insanda fərqindəlik, ikinci xüsusiyyət aktivləşir, fərqindəlik. Yəni həmin anda nə yaşayıram sualını verir. Üçüncüsü isə ən vacib elastiklik xüsusiyyəti artırır. Yəni alternativlərlə işləmək. Hər an hər vəziyyətdən çıxış bacarıqlarını formalaşdırır özündə. NLP-də biz bunları rahat şəkildə öyrənə bilirik. Sizə də tövsiyə edirəm ki, birincini yox. Çünki siz bir kollektivdə işləyirsinizsə, mütləq şəkildə səmimi olmalısınız. Səmimi nə qeyri səmimi olsa, sizə qarşı da qeyri səmimi olacaqlar. Açıq kartlarla olmaq daha vacibdir. Lakin, yəni bunun fərqində olmaq lazımdır ki, siz rahat şəkildə təsir altından çıxa biləsiniz. Aha, təşəkkür edirəm. Nəzrin xanım, buyurun. Axşamınız xeyir. Salam aleyküm. Mən bilmək istəyərdim ki, manipulyator insanları necəsə görünüşündən və ya danışığından bilmək olar? Bəli, bəli, çox rahat bilmək olur. Necə bilmək olur? İzah edin. Bəli. Çox rahat, çox rahat. Demək, baxın, insan, biz yalanda həmişə keçirik, yalan təlimində deyirik, yalan qərəzdən başlayır. Misal üçün, bu nə deməkdir? Mən başlayıram danışmağa. Mənim dayım filan yerdə işləyir, atam filan yerdə işləyir, əmim filan yerdə işləyir. Filan. Başlayıram danışmağa, danışıram. Burada sizə heç bir adət yoxdur. Elə ki, danışığımı sizə bağlayıramsa, bax, orada manipulyasiya başlayır. Yəni deyirəm, bax, mən görəm ki, siz gözəl xanımsınız, lakin işsizsiniz. Mən görəm ki, siz qazanmağı istəyirsiniz. Görəm ki, qazana bilmirsiniz. Mən görəm ki, sizdən çox mükəmməl lider olar. Həmən anda özünüzə sual verin. Adam niyə mənə bu sözləri deyir? Niyə sualına baxın? Bu baxımdan adətə manipulatorlar kimlər olurlar? Sizin həyatınıza maraqlanan insanlar. Sizin şəxsinizə girən insanlar. İcazə verməyin heç bir insan sizin şəxsi həyatınıza daxil olsun. Şəxsi həyatınıza daxil oldu, sizin zəif nöqtələrinizi biləcək. Zəif nöqtənizi bildirsə, demək hər şey bitdi deməkdir. İstənilən vaxtda sizdən insan istifadə edə bilər. Ona görə ən önəmli faktor ondan ibarət ki, bilin ki, sizə nəyəsə, hansı hadisəni sizə bağlayırsa, bu artıq manipulyasiya buradan başlayır. Burada ehtiyatlı olun. Aydındır, çox sağ olun. Sağ olun, bilərəm. Nəzrin xanım əl qaldırıb. Əl qaldırın. Məktəbdəki əl qaldırın. Mən artıq sualımı verdim. Çox sağ olun. Buyurun, Dilarə xanım. Buyurun, açmışsınız. Çox sağ olun, Təbriz bəy. Həmi təlim üçün, həmi sual verməyə icazə verdiyiniz üçün. Məndə uşaqlardan birində biraz özgüvən sanki biraz düşük kimidir. İki oğlandır, bir qızdır. Allah hamınkini saxlasın. Amin. O düşünür ki, balaca o dərəcədə yox, böyük düşünür ki,
650 balı keçə bilməyəcəkdi. Yəni bunlar aşağı sinifdədirlər, amma sınaq imtahanlarına gedirlər. Nənə onlara söz veribdi ki, yəni o 650 balı keçərsə ona müəyyən hədiyyə alacaqdı. Amma hiss eləyirəm ki, uşaq sanki özlüyündə düşünür ki, o 650 balı keçə bilməyəcək. Ona görə yəni biraz sıxılırmı? Gəh özünlə xəstəliyə vurmağa çalışır. Gəh nə bilim, hər dəfə bir bəhanə gətirir. Bunu necə aradan qaldırmaq olar? Bilirsiniz, ümumiyyətlə bu düz mənim sahəm deyil. Bunu daha çox inşallah qabaq irəlidə olan bizim gözəl psixologlarımız olacaq. Siz onlarla sual cavab etsiniz, daha doğru cavab alarsınız. Lakin mən də bir sahəmə daxil olur. Bildirmək istəyirəm ki, düzdür, mənim vaxtım olmur. Tək tək hallarda zamanım olanda istifadə edirəm. Misal üçün, mənim bəzi tələbələrim var. Türkiyədə təhsil alırlar. YÖS proqramına hazırlaşıb tibbi təhsil alanlar var. Burada AMİ-də oxuyan tələbələrim var. AB Universitetdə oxuyan tələbələrim var. O kimlərdir? Mən onları individual hazırlaşdırmışam. Psixoloji olaraq, haradasa 9 ay ərzində olan beyninlə işləyirik. 25-ci kadr videolar hazırlayırıq. Özgüvənləri artırırıq, yeməklərinə diqqət yetiririk. Psixoloji olaraq bütün bariyerləri qırırıq. Ki, həmən adam tam peşəkar, tam rahat, profesional olaraq imtihanda demək, iştirak eləyə bilsin. Stresi indirir sıfıra. Qaldı ki, imtihana qədər stresin olması çox normaldır. Sadəcə olaraq negativ düşüncələrdən azad olmaq lazımdır. Negativ düşüncələrdən azad olmaq üçün onun səbəbini tapmaq lazımdır. Və yaxud da ki, ona tutarlı argumentlər vermək lazımdır. Hansı hədiyə də bir motivasiya xarakterlidir. Yalnız yaxşı olar ki, onun siz bir başa səbəbini tapasınız. Adam nəyə görə stresə düşür? Səbəb nədir? Səbəbi tapsanız, faktları tapsanız, o zaman siz onun beynindəki həmən demək, inancını dəyişə bilərsiniz. Yəni, beyninə təsir eləmək. Bir valideyn kimi beyninə təsir eləmək istəyirəm, ona görə... Beyninə təsir eləmək üçün bizim vaxtımız yoxdur, təəssüf ki, buna cavab verməyə. Beyninə təsir eləmək üçün inanclar sistemi var. İnanclar sistemi bizim alt düşüncələrimizdir. Həmən alt düşüncələrimiz iki şəkildə formalaşır. Səbəb və nəticə anlayışı, ikincisi də kompleks ekvivalent. Səbəb, nəticə nədir? Mən bir şey deyirəm, bu səbəbdir. Nəticə olaraq nə əldə eləyəcəksən? Siz bir cümlə hazırlayırsınız. Həmən cümləni o cür yanaşaraqdan insan beyni informasiya ötürə bilərsiniz. Əlbəttə, səbəb özü də faktlara bölünür, argumentlərə bölünür, müəllifə bölünür, mənbəyə bölünür, məzmuna bölünür. Yəni, burada mən bunlar tam çox az zaman çox azdır. Və nəticə özü üç hissəyə bölünür. Effektiv nəticə var, real nəticə var. Sonra pozitiv nəticə var. Bunlar da bölünür. Üzrlə səbəliyin tam çatdıramayacağım sizə. Təşəkkür, başa düşdüm. Təşəkkür eləyirəm müəllim. Siz sağ olun. Çox minnətdarım. Buyurun, Zəhra xanım. Axşamınız xeyir olar. Axşamınız xeyir, Təbriz müəllim. İkiniz bir yerdə verin. Mən bayaqdan qaldırmışam Zəhra Məmmədova. Buyurun, Zəhra xanım. Buyurun. Çox sağ olun. Təlimə görə təşəkkür eləyirəm sizə. Siz sağ olun. Mənə belə bir şey maraqlı gəldi. Siz dediniz, bəzi insanların məsələn pis vərdişləri ola bilir və s. Ona görə onlardan gizli idarə etməni istifadə edə bilirik. Və bu zaman o insanların özgüvəni sıfıra enir kimi bir ifadə etməkdir. Mənə maraqlıdır. Bəs bu özgüvən sıfıra enir. Sonra həmin bu insanlarda bir qalıcı özgüvən problemi yarana bilərmi? Yəni, nəsə bir negatif təsir ola bilərmi bunun həmin insanlara? Başa düşdüm. Deməli, Zəhra xanım, problem nədədir? Problem nədədir? Biz bunu hansısa bir kontekstdə istifadə edirik. Misal üçün, uzun müddət biz bundan istifadə edəriksə, həmən insanlarda doğrudan da nə yarana bilir? Buna uzun müddət istifadə edən valideynlər var. Məsələn, mən tanıyıram valideynlər. Bir valideyn bir dəfə övladını gətirmişdi, özü vəzifədə işləyən bir valideyn idi. Övladını gətirmişdi, dedi, mənim övladım yaman kompleksidir, stresə düşür, qorxur, filan eləyir. Övladım da haradasa 10-cu sinifdə oxuyurdu, belə götürsək. Oğlan tipik şizoid xarakterdir, özü də qapanırdır. Ata da agresiv epileptoiddir. Uşaq evə ağzını açır, deyirsən, səhvsən. Uşaq ağzını açır, düz otur, belə otur, elə otur, elə otur. Agresiv. Uşağı qoymur ağzını açmağa. Yəni, öz güvərini sıfır indirib,
uzun müddət bunu etdiyinə görə uşaqda öyrənilmiş çarəsizlik yaranıb. Və özü də bilmədən o uşağında bunu formalaşdırıb. Bunun bir itlər üzərində eksperimentləri də var eyni zamanda ki, onu öyrənilmiş çarəsizlik bir müddətdən sonra insan bir vəziyyətdə çıxır, onu öyrənir, sonra da ondan çıxa bilmir, onsuz da yaşaya bilmir. Ya bu baxımdan bu uzun müddətli davam eləyərsə, insanın nəinki özgüvəni, ümumiyyətlə şəxsiyyəti sıfırlanır. Və bugün əgər fikir versəniz, bir çox ailələrdə ən böyük problemdən biri budur. Övladı həddən çox sıxırlar, çox əzirlər, incidirlər. Uşaq bir müddətdən qalxandan sonra, elə bir mən hər zaman deyirəm, övladın tərbiyəsi, sizin verdiyiniz tərbiyə, öyrətdikləriniz 18, 19, 20 və yaxud da 16 yaşdan sonra bəlli olur. Nə dərəcə siz onunla işləmişsiniz? Yəni, övladın tərbiyəsi uzun müddətdən sonra göstərir özünü. Bu baxımdan bu uzun müddətdə olarsa öyrənilmiş çarəsizliyə çevrilir və vəziyyət ağırlaşır. Lakin biz tövsiyə edirik ki, bunu kontekstdə istifadə edir, məzmunda. Bir hadisə baş verir, bir məzmun. Oradan çıxdınız, söhbət bağlanmalıdır. Yoxsa hər dəfə eyni şəkildə, eyni sözü deyib insanın şəxsiyyəti ilə oynamaq olmaz. Ya bu qadağandır, insanlığa da xas deyil. Çünki hər bir insan şəxsiyyətdir. O şəxsiyyətinə kimsə toxunmağa ixtiyarı yoxdur. Bu qədər. Aydındır, çox sağ olun. Növbəti sualınız. Mən sualımı verə bilərəm. Buyurun. Sağ olun. Mən ilk öncə təlimə görə, bu fikirlərə görə təşəkkür edirəm. Çox gözəl, maraqlıydım. Biraz ucaqdan zəhmət olmasa danışın. Bəzən konfliktlər yaşayırıq da, yəni fikir ayrılıqları olur insanlar aramızda. Biz necə, onlar bizi vura bilməsinlər? Məsələn, cavab deyirik, bu zaman deyirlər, sən necə agresiv insansan? Susuruq, bu zamanda deyirlər ki, hə, cavab verə bilmədim. Necə davranmaq lazımdır ki, onlar bizi vura bilməsinlər də, yəni? Vura bilməsinlər biraz ağır oldu. Yəni, bu çox ağır termin oldu. Yəni, vurmaq mənasını. Vurmaq deyəndə fiziki vurmaqdan demirəm. Ya mən elə psixoloji vurmağı nəzərdə tutdum. Fiziki vurmaq yox, heç mənim ağlıma gəlmir. İnsan insanı ümumiyyətlə əl qaldırmamalıdır. Nəyə prosu vurğulamaq istəyirəm sizə? Burada baxır kim sizə qarşı bu cür rəftar eləyir. Əgər valideyn sizə qarşı bunu rəftar eləyirsə, əlbəttə bunun qarşısını almaq çox çətindir. Bunun qarşısını almaq üçün biraz zaman tələb eləyir. Yaş tələb eləyir, sizin uğurlarınız tələb eləyir ki, siz onları inandırasınız ki, həqiqətən də mən şəxsiyyətəm, mən öz ayağım üstə durmağa hazıram, mən öz həyatımı özüm idarə eləyə bilərəm. Valideynləri bunu sübut elə bilsəniz, o zaman valideyn sizindən əlini çəkəcək. Yox, valideyni sübut elə bilməsəz, ta ömrünün axırına qədər valideyn sizdən əl çəkməyəcək. Buna simyoz əlaqə deyirlər də. Hər saniyə zəng eləyəcək. Haradasan, düzmə etdin, maşını alma, bunu evə alma. Bunu eləmə, hər dəfə sizin qərarlarınıza müdaxilə eləyəcək. Bu baxımdan önəmli faktor odur. Valideynlərlə bağlıdırsa, burada özünüzü təsdiq eləməlisiniz. İkinci nöqtə, sizə qarşı edilən bir şeyin birinci alt niyyətinə baxmalısınız. Yəni, bu adam sizə hansı niyyətdən eləyir? Əgər pis niyyətdən eləyirsə, əlbəttə ki, bu bir dəfə dözmək olar, iki dəfə, daha sonra həmən insanlardan uzaq durmaq lazımdır. Pis niyyətdən edirsə, yox, yaxşı niyyətdən edirsə, oturub danışıb izah eləmək lazımdır. Üçüncüsü isə özgüvəni yüksək tutmaq lazımdır. Əgər özgüvəni yüksək tutursa, statusunuzu qoruyub saxlayırsınızsa, heç bir insan sizə heç bir söz deyə bilməz. Sizin göndərdiyiniz siqnallardan asılıdır. Siz insanlara necə siqnal göndərsinizsə, insanlar da sizin siqnalınızı o şəkildə qəbul edirlər. Düşünürəm ki, bunlara diqqət yetirsəniz, yəni mən konkret bu işlənilməsi mövzudur. Ümumi olaraq cavab verə məcbur olum. Amma yəni diqqət istədiklərimi diqqətlə qulaq asasınız, etsəniz, yəqin ki, yəni bu idarə etmədən çıxa biləcəksiniz. Buyurun. Sualını verə bilərəm. Buyurun, Əzir xanım. Əvvəl təşəkkürlər, belə bir gözəl təşəbbüs həyata keçirir. Tamam, mənim sağ olsun. Hər ikiniz, bütün qatılanlarda, qatılacaq olanlarda. Mən sizin o kitabınızı oxumuşdum, 60 saniyədə insanı necə tanımaq olar. Məsələn, bir insan emotiv psixotipinə aiddirsə, o özünü dəyişib paranoyal ya da epileptoid psixotipinə aid eləyə bilər. Məsələn, bu mümkündür.
deyim sizə. Demə maraqlı eksperiment deyim sizə. Demə mən daim insanlar üzərində eksperimentlər aparıram. Sağ olsunlar, dəstək olurlar mənə. Yaxşı mənada əlbəttə ki. Demək bir dəfə bir xanım, iki xanım mənə müraciət eləmişdi. Bir xanım emotiv idi, yəni hissiyatçıl xanım idi. O dedi ki, bəs Təbriz müəllim, hamı mənim haqqıma girir. Məni gücləndirə bilərsiniz, yox deyə bilmirəm. İnsanlar məni incidir. Bu emotiv idi. Bir dənə Paranayan xanım mənə müraciət edir, sifəti bu şəkildə. Deyir, Təbriz müəllim, mən insanları əzirəm. Məni incələdə bilərsiniz. Çox belə maraqlı situasiyada. Eyni gündə iki xanım müraciət eləmişdi. Biri incələtmək istəyirdi. Biri isə, yəni deyirdi, məni agresivləşdir. Bəli, istənilən bir insanı, istəyir emotiv olsun, istəyir digər xarakterli olsun, hər bir insana lider yetişdirmək olar. Hər bir insana güclü insan yetişdirmək olar. Bu üçün nədən biz başlayırıq? Birinci növbədə onun meta proqramlarını dəyişirik, beyin mənimsəmə filtrlarını dəyişirik. Daha doğrusu onunla birgə olaraq xarakterik vərdiş üsulları var, onları aradan qaldırırıq. Daha sonra keçid edirik onun inanclarını dəyişirik, dəyərlərini dəyişirik, öz güvənini qaldırırıq, özünü dəyərləndirməni qaldırırıq və ən əsasda bir-birinin şəxsiyyətlər arası münasibəti idarə etməyi öyrədirik. Mənim hal-hazırda indinin özünə kimi 3 ildir mənim təlimə bir nəfər gəlir emotiv, özü mükəmməl bir emotivdir. O qədər dəyişib, o qədər dəyişib. Hətta bəzən mənə qarşı liderlik eləyir. Deyirəm bir dəqiqə saxla, mənə qarşı yox. O deyir ki, özün öyrətmisən. Ona görə dəyişmək mümkündür insanları. Bunun üçün professional psixoloqla yoxsa? Eşidə bilmirəm, sizin möhkəm zəhmət olmasın. Bunu dəyişə bilmək üçün bir profilinglə işləmək lazımdır, yoxsa psixoloq ya da bir psixoterapevtlə? Baxın, siz psixoloqla, ümumiyyətlə belə bir şey deyək də, yəni var psixoloq, var psixoterapevt, var psixiatr, var nevroloq, okay? Var koç. Hərəsindən biraz danışır. Psixoloqun işi adətən diagnostika ilə məşğul olmaqdır dünya standartlarında. Və ya da hansısa bir konsultasiyalar edə bilər. Psixoterapevt də o şəxslərdir ki, həm həkim təhsili var, eyni zamanda eyni psixologiyanı oxuyub, o da haradasa işləyə bilir. Yəni, və bir klinik psixoloqlar var. Klinik psixoloq psixologiyanı 4 il bitirir, daha sonra 2 il master klinik psixologiyanı seçir. Bu da eyni zamanda xəstəliklərlə çalışa bilir, lakin dərman yaza bilməz. Və psixiatr dərman yazır. Hansı ki, rahat şeydir. Koç insanın təsəvvür gücünü artırır. Bir də var bizim kimi şəxsi inkişaf instruktorlar, yəni mentorlar. Hansı ki, biz insanla başlayırıq işləməyə. Siz psixologla da işləyə bilərsiniz. Lakin psixolog sizin problemlərinizi həll eləyəcək. Sizin kompleksdən aşmağınızın yollarını izah eləyəcək. Amma psixolog çətin vəziyyətdə düşəndə hansı alətlərdən istifadə eləmək, və yaxud da insana təsir etməyin yolları, və yaxud da özünü qorumağın yollarını siz izah eləyə bilməyəcək. Çünki psixoloq, psixoterapevtin işi adətən sizin problemlərinizi həll etməkdir. Sizinlə birgə olaraq əlbəttə ki. Ona görə yaxşı olardı ki, hamıya müraciət edin. Probleminiz varsa, psixoloqa müraciət edin, ən gözəli. Amma özünüzü inkişaf etdirmək istəyirsə, bizim kimi mütəxəssislərə müraciət edə bilərsiniz. Çox sağ olun. Növbəti sual. Siz sağ olun. Sual verə bilərəm. Sual verə bilərəm. Buyurun, buyurun. Əvvəla təşəkkür edirəm təliminizə görə. Siz sağ olun. İkincisi, belə bir sual vermək istəyirəm. Dediniz, insanda özgüvən yaradırıq. Yüksək özgüvəni insan necə yarada bilər özündə və yaxud övladında? Məsələn, mənim uşağımın 4 yaşı var. Mən onu da indidən necə formalaşdıra bilərəm ki, o yüksək özgüvənli olsun hər zaman? Burada yəni vacib olan məsələ... Özgüvən, bilirsiniz, özgüvən nədir? Biz bəzən özgüvənlə özünü dəyərləndirməni səhv salırıq. Bunu izah edeyim sizə. Özünü dəyərləndirmə insan öz etdiklərini dəyərləndirməsidir. Yəni, misal üçün, içəri girəndə ən yaxşı yerdə mən oturacam, ən dadlı yeməyi mən yiyəcəm, ən yaxşı şeylər mənə xas olacaq. Özümü dəyərləndirmə, belə yeriyirəm, belə danışıram, belə eləyirəm. Mən kitabımda steroid xarakterini yazmışam. Steroid adətən özünü dəyərləndirməsi pik olur. Bir də var özgüvən hissi. Özgüvən hissi isə birbaşa olaraq fəaliyyət zamanı ortaya çıxır. Yəni siz, sizə bir iş tapşırılır. Üzr istəyirəm. Hansı fəaliyyət nəticəsində? İstənilən fəaliyyət nəticəsində. Misal üçün, danışıq zamanı hansısa fikir çatdırmaq istəyirsiniz.
O fikri çatdıran da sizin özgüven hissiniz yüksəkdirsə, rahat fikrinizi çatdırabilirsiniz. Yoxdursa özgüveniniz, o zaman çatdırabilmirsiniz. Söhbət nədən gedir? Baxın, özünü dəyərləndirmə odur ki, mən bu dəqiqə danışacağım. Mən danışacağım, ha. Özgüven odur ki, mən fəaliyyətin içine girirəm, artık danışığa başlayıram. Orada mən özümü necə aparıram, orada artık özgüvenim ortaya çıxır. Və özgüven hissi birbaşa şuuraltı prosesdir. Özünü dəyərləndirmə harsa şuurludursa, amma özgüven şuuraltıdır. Yəni siz mütləq şəkildə övladınızın şuuraltısını işləməlisiniz. Ona güclü olduğunu beyninə tez-tez təlqin eləməlisiniz. Ona daim ən yaxşı sözləri deməlisiniz. Digərlərindən fərqli olduğunu deməlisiniz. Misal üçün, mən Picasso'nun çox gözəl sözü var, liderlik təlimində biz keçiriyor onu. Picasso deyir ki, anam mənə uşaq vaxt deyirdi ki, sən manaqlığa ki, manaq olsan, bir rahibliyə uzalacaqsan, həkim olsan, baş həkim olacaqsan. Məsələn, yəni, sadə bir hansı vəzifəni seçsən, onun ən piki olacaqsan. Lakin mən böyüdüm, inkişaf elədim və Picasso'ya çevrildim. Ya bu baxımdan mütləq şəkildə uşaq vaxtı deyilən sözlər bizim həyatımıza çox təsir edir. Övladınıza tez-tez bu sözləri işlədin. Bir, ikinci bariyerlər az qoyun. Övlad tərbiyəsində üç əsas istiqamət var. İndi mən uşaq psixologiyasına girmək istəmirəm. Ümumi olaraq deyirəm sizə. Birinci, demək, vacib olanlar. İkinci, olarlar. Üçüncü, olmazlar. Bu üç şeyin üzərində işləyin həyatınızda. Yəni, övladınıza vacib olanları göstərin, olarları göstərin, bir də olmazları göstərin. O zaman özünüz görəcəksiniz ki, övladınız artıq mükəmməl şəkildə formalaşır. Bir də övladın gözəl yetişməsi üçün valideynin gözəl olması çox önəmlidir. Valideyn özgüvənlidirsə, övladına bu keçid eləyir. Bir yerdə yaşayırsınız. Yaşadığınız insanlar bir-birinə təsir eləyir. Bax, bunlara diqqət yetirin. Bilin ki, əmin olun ki, siz uğurlu olacaqsınız. Bir də uşaq psixologiyasını yaxşı öyrənin. Uşaq psixologiyasını öyrənmək çox vacibdir. Bizdə ailə tərbiyə sistemi var. Təlimlərdə biz öyrədirik onu. CIBS Avropa şirkətində. Orada biz məhz uşaq psixologiyasını öyrədirik ki, insanlar düzgün tərbiyə edə bilsinlər. Uşaqların dönəminə uyğun davranmağı öyrənsinlər. Bu çox vacibdir. Olar, sual verə bilərəm. Təşəkkür edirəm. Təşəkkür. Buyurun, buyurun. Alo. Buyurun, Fərqanə xanım. Salam. Salam. Mən uşaqlardan danışdım. Mən uşaqlarıma heç bir yaxşı söz deyə bilmirəm. Mən də belə anlayam. Nə gözəl anasınız. Ancaq onları danlayıram. Ancaq eləyin, eləyin. Siz əlaçı olmalısınız. Siz birinci olmalısınız. Siz belə olmalısınız. Allah bir uşaqlar mənə necə agresivdirlər. Bəli, bəli. Siz hələ böyəndə olasın haqqıza nələr deyəcək, tək Allah bilir. Mən düzələ bilmirəm axı. Özümü düzəldə bilmirəm. Psixologa müraciət edin, düzələcəksiniz. Mən heç yaxşı söz onlara deyə bilmirəm. Ancaq deyirəm, oxumalısınız, əlaçı olmalısınız. Niyə? Mükəmməliyyətçi olmaq bir şey deyil. Mən bir şey deyim. Mükəmməliyyətçi olmaq bir şey deyil. Çünki həyat mükəmməliyin üzərində qurulmayıb ki. Ona görə vacib olan faktor ondan ibarətdir ki, yəni insanlara incitmək olmaz. Hər bir insanın götürmək bir dönəmi var, götürmək bir kapasitəsi var. Ondan o tərəf insandan çox şey istəmək olmaz. Çünki mən özüm eləyəm. Mükəmməliyyət ki, çox sağ olun. Birinci olmaq istəyirəm. Kimdənsə birinci olmaq istəyirəm. Hamıdan da. Olsun, olsun. Amma insanlara acı söz demeyin, kobu söz demeyin. Əks halda, yəni gizli dayatmadan istifadə eləmiş olacaqsınız. Çox sağ olun. Siz sağ olun. Növbəti sual. Mən verəm. Buyurun, Xəyəli xanım. Təşəkkür edirəm, Təbriz müəllim. Əvvəla salamlayıram hər kəsi. Sizə təşəkkür edirəm çıxışınız üçün, faydalı çıxışınız üçün. Siz sağ olun. Özümü təqdim edeyim, Azərbaycan Dövlət Pedagoji Universitetinin müəllimiyəm və mən sizin təlimlərdə olmuşam işimlə əlaqədar olaraq, ona görə edilədim və çox faydasını görmüşəm, həqiqətən. Minnətdarım. Hətta tələbələrim üzərində də istifadə edib faydasını görmüşəm. Bax, bir dəfə 2016-cı ildə olmuşsunuz, 2015-də. 6 il bunun da var. Əlbəttə.
Benim ili yadımda değil, teşekkür kimin, ederim. 2015 səhv etmemse, o 2015'de olmuş. Elə o ərəfədə ola bilər. Onun için teşekkür ederim. Faydasını gördüğüm elə şans düşmüşken dedim, teşekkürümü de bildirim. Ve sualım var size. Deməli, manipülator insanlardan danışdınız ve baxmayaraq ki, mənim özgüvənim normasındadır. Yüksək deməzdim, aşağıda deməzdim. Normasında hesab edirəm. Ancaq qeyd elədiniz ki, manipülator insanlardan çalışın uzaq durumda. Mən belə yadımda qaldı. Şəxsi həyatımızda olan manipülator, avtoritar insanı, onun manipülasiyasına düşmürəm. Sadəcə olaraq onu necə dəyişmək olar? Bunun bir neçə çıxış yolunu göstərsəniz çox sevinərdim. Ve insanı tanıma ilə bağlı, dediniz xarici görünüşlə bağlı tanıma, yəni o da mümkündür, variantlardan biridir. Xarici görünüşlə tanıma sualım belədir ki, hər zaman mı özünü doğruldur? Çünki mən bu barədə hər zaman xarici görünüşümlə bağlı, yəni yanılırlar, iç dünyamı tam üzə çıxarda bilmirlər. Ve öz güvenle bağlı bir fikir bildirmek istedim ki, ben əksinə övladlarıma o kadar her zaman hoş sözler demişim ve öz güven o kadar yaratmışam ki, baxmayaraq ki pedagogam, yani balansı korumağı her zaman herkesi təlqin edirəm, ancak ben balansı körlamışam. İndi isə oğlumun 13 yaşı var ve həddindən artık öz güvenlidir. Bəzən bu mənə maniye yaradır. Bu da ciddi bir səhvdir mi? Onu da bir psixolog kimi sizden məsləhət almaq istəyərdim. Teşekkür edirəm. Çok sağ olun Xəyalə xanım. Eyni zamanda Xəyalə xanım fəlsəfə doktorudur, onu deyim sizə. Onun münasibətlə sizi təbrik edirəm. Şəkilinizi görmüşdüm Facebook'da. Teşekkür ederim. Bir şey deyim, baxın, birinci mən psixolog deyiləm. Yəni bunu bir daha bildirin. Yəni mən psixolog deyiləm. Ona görə bizim mükəmməl psixologlarımız var və burada da çıxış eləyəcəklər. Onlara da psixoloji suallarınızı verə bilərsiniz. Mən nəyə vurğulamaq istəyirəm? Birinci növbədə xarici görünüş bizim əlamətlərdən biridir. Biz insanlar tanımaq üçün 5 kanala diqqət yetiririk. Birinci, xarici görünüş. İkinci, emosiyalar. Üçüncü, bədən dili. Dördüncü, səs. Beşinci isə nitq. Bu 5 kanalın əsasında biz insanları psixotipini və ya da psixoportretini qura bilirik. Bu belə tək xarici görünüşdən işləmirik. İkinci özgüvənlə bağlı olaraq, bəli bəzən olur ki, o güclü insan dediniz, əgər onu necə idarə etmək olar, necə dəyişmək olar. Əslində dəyişmək mümkündür. Hər bir... Hə? Və şəxsi həyatımızda önəmli bir olan bir insan. Mən onu elə... Bir de siz qeyd elədiniz, çox üzr istəyirəm, onu da qeyd eləyim. Siz qeyd elədiniz ki, ola bilər qərəzli və hansı bir dəyər irəli gələn. Yəni dəyərdən irəli gələn, yəni dəyişməyə öz güvənini əksinə, yəni aşağı salmağa çalışan, idarə etməyə çalışan. Amma bu dəyərdən irəli gəlir, buna əminəm yəni. Bilirsiniz, burada önəmli faktor ona ibarət ki, bir adamı üzərinə gedirsiniz, bu adamı incidirsinizsə, yəni, hətta sonra sizi sığallayırsa, sizə bir, misal, bir övladınızla tutar, övladı götürək də bir, belə misal gəlsin, daha yaxşı olar. Misal, qışqırırsan, vurursan, sonra öpüb qucaqlayırsan, nəyə lazım? Mən ona məntiqi şəkildə baxmıram. Yəni, bir insanı incidib, onu nəyəsə çatdırmaq çox çətindir. Və hətta çatdırmaq da olarsa, amma onu travmaya sonra çevirmək olur. Bu baxımdan mütləq şəkildə insanların dəyərlərinə toxunmaq olmaz və ya da ehtiyatla davranmaq lazımdır insanla. Çünki insan psixikası elə bir şeydir ki, bir söz yarası sağalar, qılınc yarası sağalar, söz yarası sağalmaz. Yəni sözləri işlədəndə belə insanlara ehtiyatlı olmaq lazımdır. İkinci, şəxsi həyatımızda bəzən o ki, ətrafımızda güclü insanlar olur. Onlardan ayrıla da bilmirik, onları idarə edə bilmirik. Əslində biz insanlara tövsiyə edirik ki, insanları dəyişmək lazımdır. Dünyanı dəyişmək lazımdır. Özünüzü dəyişin, dünya dəyişəcək. Ya bu baxımda hər şey insan özündən başlamalıdır. Özünü dəyişəndə mənim ən sevdiyim söz bilirsiniz nədir? Mənim təlimimə gələn insanlara
Deyirəm ki, bu sözü eşitdinizsə, bilin ki, siz dünyanın ən xoşbəxt insanısınız. Bilirsiniz hansı sözdür? O sözü ki, deyirlər ki, sən yaman dəyişmisən ha. Əgər bu sözü eşidirlərsə, eşidirsinizsə insanlardan, bilin ki, bu sözün alt mənası bilirsiniz nədir? Mən səndən daha istifadə edə bilmirəm. Ya bu mən təlimə gələn adamlardan bu sözü tez-tez deyirlər. Yaman dəyişmisən deyirlər. Təbriz müəllim, bu sözü çox tez-tez eşidirəm, həmin o dəyişmək istəyən insana. Bəli, ya o deməkdir ki, yəni artıq sizi idarə eləyə bilməyir. Amma burada başqa nüans da var. Əgər şəxsiyyətdə arası münasibətdirsə, qadın nə qədər incə görsənərsə, nə qədər mehriban görsənərsə, ancaq o daha gözəldir, yəni daha uğurlu olur. Azərbaycan bəyi, ümumiyyətlə dünya bəyləri, yəni o antropoloji da yanaşsaq, yəni bir erkək hər zaman istəyir ki, dominantlığı üstünlük versin. O zaman, bax, orada mütləq şəkildə incə olmaq daha vacibdir. Qaynana mənə ən çox dediyi söz. Yəni, bəli, qaynanınızla ehtiyatlı olmalısınız. Qaynanınızı sevməlisiniz. Yəni, çox önəmli faktordur. Azərbaycandır. Lakin, ya sevməlisiniz, ya da onu idarə eləməyi düzgün bacarmalısınız. Yəni, birinci özünüzdən dəyişin. Özünüzü dəyişin, ondan sonra həmin adamı dəyişmək mümkündür. Biz insanlara, misal, tövsiyə edirik ki, hətta olur ki, bizə ər-arvad gələnlər var, o qədər sevinclidir. Bir təlimdə 3 dənə para gəlir, 4 para gəlir, o qədər sevinclidir. Ər-arvad eyni bir yerdə inkişaf edirlər. Və yaxud da adamlar tanıyıram ki, öz qaynənəsini gətirir bizim mərkəzimizə, bu da çox önəmlidir. Onun dəyişməyini istəyir, dəstək olur. Çalışın, bax, burada buna diqqət yetirin, o zaman əl olacaq. İkinci sual özgüvənlə bağlıydı, maşallah, o qədər sual verdiniz Xəyirə xanım. Özgüvənlə bağlı. Həddən artıq çox özgüvən olması da bu da bir şey deyil. Gələcəkdə insanları sonra qəbul edə bilmirik. Qəbul edə bilməyəndə də şəxsiyyətlər arası münasibətimiz korlanır. İnsanların dediyi sözü qəbul edə bilmirəm, sərtləşirəm. Məndən ən ağıllısı, mən ən ağıllıyam, mən o tərəfi yoxdur. Bu düşüncəni yaşayırıqsa uğur qazana bilmirik. Ağıllı fikirləri ala bilmirik. Elə bilir ki, ən ağıllı bizik. Onun üçün də həddən artıq özgüvən də bir şey deyil. Buyurun Gürşad xanım. Buyurun Gürşad xanım. Şanınız xeyir, təbriz müəllim. Əvvəla çox təşəkkür edirəm gözəl bir seminara görə. Sadəcə yanaşmağınızı bilmək istəyirdim. Enneqramma şəbəkəsinə yanaşmağınızı bilmək istəyirdim və əgər əsaslı bilirsinizsə, bu 9 tipin üzərindən götürəndə xarakterlərin idarə olunması, yəni necə fərqləndirməyi, necə yəni görürsünüz? Bunu əsaslandırardınız. Mən enneqramla işləməmişəm indiyə kimi. Kitabını oxumuşam, məlumatım var. Dəqiqliyi də var, dəqiqliyi deyil də həmçinin. Dəqiq olmayan tərəfləri də var. Ona görə, yəni, biz enneqramı öz işimizə tətbiq edə bilmirik, çünki yeniliklər axtarıq. Misal üçün, mən bir insanın portretini qurmaq üçün ən minimum 8 texnologiyadan istifadə edirəm. Onların praktik tərəflərindən istifadə edirəm. Orada mən bunun isə enneqramı öz sistemimizə qoşa bilmədik. Ona görə enneqramı, mən o mütəxəssis deyiləm ki, yanlışlıq deyim ki, səhvdir, işləmir. Onu yaxşı olar ki, enneqramla məşğul olan bir adam desin. Mən o təlimi keçmişəm, Təbriz müəllim, mən özüm o təlimi keçmişəm, sadəcə sizin yanaşmamızı bilmək istədim. Praktik olaraq, praktikada çox az zəif işləyir. Məlum məsələdir. Praktik, amma bizim, misal, portret var, psixoportret var, bu psixotiplər təlimi, mənim kitabımın təlimi. O qədər dəqiq işləyir ki, yəni bəzi saniyələr belə bəs eləyir ki, insanı görmək. Bax, bir də sizin təlimlərə qatılmaq istəyirəm, yəni müraciət eləsə nə vaxt başlayacaqsın bu təlimləriniz, yəni bu idarə... Xahiş edəcək sizdən CIBS Təlim Mərkəzinin Instagramına və Təbriz Hacinskin Facebook səhifəsinə daxil olun. O zaman siz oradan məlumatlar əldə edə biləcəksiniz. Yəni, izləyin bizi. Yanvar ayında, indi harası 3 ayda bizim təlimlərimiz gedir, lakin öncədən qeydiyyata düşmüş adamlardır təlimə. Onun üçün də indi əlavə təlimlər yoxdur. NLP təlimini istəmirəm. NLP-dən keçmişəm. NLP enneqramlı bu təlimlərdən keçmişəm. Yəni, başqa təlimlərimizə qatılmaq istəyərdim. Bizim yanvar ayında təlimimiz başlayacaq. Sabahdan qeydiyyatı başlayacaq o təlimin. Demək, personologiya təlimi olacaq. Üz cizgilərin xarakter analizi. 162 xarakter keçəcəyik üzdən. Üzü parçalayacaq və yenidən yığacaq.
Ve eyni zamanda problemli insanların üzündən danışacağıq, psixopatların üzündən danışacağıq və üz cizgilərini, insan necə yaşayır, personoloji maraqlı bir elmdir. İnsan necə yaşayırsa onun bir başa üzündə əzələləri o şəkildə formalaşır. Və biz bax, o təlim olacaq, 16 saatlik təlim olacaq, axşam saatlar olacaq, saat 7-dən 9-a. Yanvar ayından başlayacaq. Yanvar ayı təlimlər canlı keçirənəcək. Canlı, canlı. Bizdə onlayn olmur. Mən onlayn təlim keçmirəm. Anca canlı. Mən yaxından insanı hiss eləməsəm təlim keçəmirəm. Məmuniyyətlə qatılacağım inşallah. İnşallah. Məlumatı izləyin bizim Facebook səhifəmizi. Mənim səhifəm var, profilim var, Instagram var. Onları baxın orada inşallah ki məlumatlar əldə edin. Böyük məmuniyyətdən dəstək olar. Təbriz bəy, mənim növbəmə nə qədər qalıb? Buyurun Yusuf bəy, buyurun. Axşamınız xeyir. Salam əleyküm. Təbriz bəy, bilmək istəyərdim narkomanı bədən dilinə görə necə tanımaq olar bunu. Ondan sonra növbəti kitabınız Allah qoysun nə vaxt işıq üzü görür. Bir də biz anamla hər zaman, yəni çox mehriban idi uşaqlıqdan bu yana. Mən anama, anam da mənə çox bağlı idi. Amma sonra illər keçdikcə indi münasibətlərimiz tarıma belə deyək çəkilib. Mən anama hətta psixoloqa da apardım bir neçə dəfə və kömək elədi də, yəni tarıma çəkilmiş münasibəti mənə dəyişdi, amma yarımçıq qoyur onu. Yəni mən onu heç cürə apara bilmirəm. Gedəndə belə yaxşı olur, amma yarımçıq qalanda yenə o əvvəlki hava gəlir. Yəni bu da bezdiricidir də, bir istər istəməz belə bu qədər. Yorucu deyək, bezdirici demək, yorucu deyək. Yorucu, bəli. Bəli, bizim valideynimizdir, yəni valideyn daim qədrini bilməliyik. Burada nə, məsələn, birinci sualınız, nə idi birinci sualınız? Narkomanlı bədən dilinə narkoman. Görə necə tanımaq olar? Baxın, demək narkomanların, narkoman deməyək. Ümumiyyətlə, mən düşünürəm ki, insana ad vermək olmaz, alkoqolik, narkoman. O da bizim cəmiyyətimizin bir üzvüdür. Biz onlara dəstək olub, o vəziyyətdən onları çıxartmalıyıq. Ümumiyyətlə, heç bir yəni ad qoymaq çox bir şeydir insana. Demək, narkotikdən istifadəçisi adamlar var. Bunlar necə tanımaq olur adətən? Bunların da növləri var da, yəni fərqli-fərqli növləri var. Daha çox bunlarda səbirsiz davranışlar olur. Ən vacib səbirsiz davranış olur. İkinci, bunlar bilmək olur, insanlardan qaçırırlar, ünsiyyətə girmək istəmirlər. Üçüncüsü, gözlərin altında qara rənglər olur, göyərmişlik olur. Xüsusən də gər ayından istifadə eləmiş, artıq iğnədən istifadə eləmiş insanlarda. Dördüncü, məsuliyyət hissini oynadığını görmək olur. Yəni, baxırsın ki, adamı yəni şəxsiyyəti yerində deyil, dediklərinə cavab deyil. Yəni, bax, bu insanlar diqqət yetirəndə biz görürük ki, yəni normanı aşır davranışları. Onun da səbəbi, Allah uzaq eləsin, həmən bu narkotikdir, Allah heç kimi başına gətirməsin. Narkotik istifadə edən adamların özlərdə problem deyir, özləri həzdə yaşayırlar, yaxınları zülüm çəkir. Yəni, Allah heç kimi bunu göstərməsin. Amma bundan da müalicə var, istənilən adamı hər şey müalicə eləmək olur, narkotikdən də müalicə eləmək olur. Lakin dediyimiz kimi ən vacib məsələ odur ki, ora qədər gedib çıxmasın. Bu da nədən qaynaqlanır? Ən vacib olan nədən qaynaqlanır? Həz rahat həyat yaşamaq. Əgər bir adam zəhmətə qatlanırsa, zəhmət çəkirsə, o heç zaman onu narkotikdən istifadə edib özünü məhv etməyəcək. Bax, bu məsələ çox önəmlidir. Hətta imkanlı adamların evladlarında bunu çox görmək olur və yaxud da bekar insanlarda çox olur. Bu patı dediyimiz bir narkotik şüşələri var idi ki, o çox yayıldı Azərbaycanda. Ən çox da uşaqlarda, gənclərdə bu çox idi. Təəssüf ki, və gedə-gedə artdı. Çalışın ümumiyyətlə, yəni ətrafınızda olan insanlara, yəni narkoman deyil, deyin sizdə əli olacaq, alınacaq, həyatınızı dəyişin, hər şey dəyişəcək deyə yanaşma eləyin. Hətta mən bir layihə hazırlamışam türmə ilə bağlı olaraq. İslah koloniyasında olmuş insanları da bəzən bizim cəmiyyətimiz qəbul eləmir. O da bir neqativdir. Yəni insana türəmşik kimi baxmaq olmaz. Onlar da insandılar. Onlar da bizim kimidirlər. Sadəcə taleyə gətirməyib səhv ucbatından bir neçə ilini islah koloniyasında keçirib onları belə cəmiyyətimiz qəbul eləməlidir ki, biz gözəl cəmiyyət qura bilək.
Narkomaniyayla bağlı bu haqda bir kitabınız olacaq mı? Yəni yaxşı olardı ki, o bədən dilinə görə onları tanımaq ki, hansı məsələ? Yox, olmayacaq, olmayacaq. Təəssüf, nəfis. Gizli hipnoz kitabımız da inşallah olacaq bizim yanvar ayında artıq təqdimat olacaq. Aha. Əla, çox sağ olun. Milana xanım, buyurun. Üçüncü sualınız azdı deyə. Üçüncü sualım cavabsız qaldı. Üçüncü nə idi sualınız? Anamla bağlı idi. O psixoloqa aparanda o münasibətimə çəkilən münasibətlər düzəldi, münasibəti dəyişdi. Amma belə getməyəndə, yarımçıq qoyanda, yəni sistematik xarakter almayanda belə Yusif bəy, bilmək lazımdır. Ümumiyyətlə konfliktin səbəbini tapmaq lazımdır. Niyə konflikt yaranır? Adətən çox insanlar bir-birlərini bilirlər səbəblərini, amma demirlər. Səmimi oturub danışmaq lazımdır, açıqlamaq lazımdır. Yox, əgər adam nevrozdursa, adam konkret siniri daralıbsa, qəbul edə bilmirsə məlumatı, müddət şəkildə hansısa psixiatrdan, psixotrop dərmanlar istifadə edib, beynini sakitləşdirib, rahat şəkildə beynin məlumatı qəbul eləməlidir. Çox sağ olun. Buyurun, Milana xanım. Tam Təbriz müəllim, axşamınız xeyir olsun. Axşamınız. Mən yalan haqqında bilmək istəyirəm də, elə ki, yalanlar deyilir də, həyatımızda hər zaman yalanlar olur. Prosto o siz deyirsə, onun sual cavabla bilmək olur. Bəs onun sual cavab verəndə verməsə o suala cavab, onu necə bilmək olar, profesional olursa, onu necə bilmək olar ki, o yalan danışır? Profesional yalançı nə ilə özünü göstərir? Birinci, profesional yalançını görmək mümkün deyil. Çünki o sizin etibar sahənizə daxil olandan sonra sizdən istifadə edir. Yəni, birbaşa olaraq sizin özünkü kimi siz onu qəbul edəndən sonra o sizdən istifadə edir. Bu, peşəkar yalancılara xasdır. İlk olaraq sizdən heç də istəmir, sizə sadəcə jestlər edir, sizin arxanıza gəlir, sizi düşünür, sizi pis vəziyyətdən çıxardır, sizi əlindən gələn eləyir. Amma bir müddətdən sonra elədiklərinin əvəzini sizdən qopardır, gəlir. Bu, peşəkar yalancıdır. Amma gündəlik belə yalançıları rahat şəkildə davranışlarını görmək mümkündür. Sadəcə baxmaq lazımdır yayınmağa, norma və normadan yayınmağa diqqət yetirmək lazımdır. Orada görmək olur. Bu yalan ayrıca bir mövzudur. Təəssüf ki, mən bunu geniş danışamayacağım. Amma mənim kitabımı əldə eləsəniz, orada həddən artıq çox texnikalar var. Yəni, onu öyrənin bəs edir, təlimə gəlmək lazımdır. Kitabdan hər şey öyrənə bilərsiniz. Oldu, çox sağ olun. Axırıncı sualı verin, çox xahiş edirəm. Artıq Qara bilərəm, sualı. Buyurun. Axşamınız xeyir. Çox təşəkkür edirəm bu dəyərli məlumatları bölüşdüyünüz üçün. Sualım bağlı idi. Biz asıllıqların müalicəsində, məsələn, siqaret, narkomaniyada, alkoqoliklər və s. Bunların müalicəsində idarə etmə üsullarından, texnikalarından istifadə edə bilərikmi? Ümumiyyətlə, sizin belə bir təcrübəniz olubmu? Mən o insanlarla çalışmıram. Dediyiniz asıllıq və yaxud da misal, topaz ola bilər, qumar ola bilər. Onlarla işləməmişəm, Eşman, tam səmimi deyim sizə. Yəni, mənim təcrübəm yoxdur. Lakin bizim gizli hipnoz təlimimiz var. Beynə informasiyanı otuzdurmaq. Yəni, beyin beyindir. Onların da beyinə məlumatı otuzdurmaq mümkündür. Ona görə də bu texnikalardan rahat şəkildə istifadə edib onlara təsir edə bilərsiniz. Yəni, istənilən adamı dəyişmək mümkündür də, yəni, fərq etmir, kim inanslı olmayaraq. Bizlərə bir təsir etmək iki şəkildədir. Bir gizli hipnozdan istifadə edirik, bir də gizli idarə etmədən. Gizli hipnoz humanist idarə etmədir, gizli idarə etmə isə sərt idarə etmədir. Adam rahat qulaq asırsa, gizli idarə etmədən istifadə edirik. Qulaq asmaq istəmirsə, sərt idarə etmədən istifadə edirik. Belə. Buyur, Mərzu xanım, siz də söz sualınızı verin. Axşamınız xeyir. Sağ olun. Tələbə olduğum üçün bəlkə də verdiyim sual sizə biraz asnat gələ bilər. İstəyirdim ki, soruşam ki, biz öz xüsusiyyətlərimizi dəyişdirmək istəyirik bəzi insanlara görə qarşı. Yəni, özümüzü təzdənən yaratmaq sizcə düzgündür, yoxsa yox? Mən tövsiyə yaxşəsində bu tələbə sualıdır, intellektual sualdır, maraqlı sualdır. Burada vacib məsələ nədir? Biz insanlara həmişə deyirik ki, özünüz kimi qalın, özünüz olun. İnsan özü olaraqdan xoşbəxt ola bilir. Yəni, başqa kimliyi taxıb üzə başqa insan olmaq lazım deyil. Özünüz kimi qalın. Lakin burada bir nöqtə var. Digər kimliklərlə də danışmağı öyrənin. Yerinə görə
o kimlikdən istifadə edə bilərsiniz deyə. Misal üçün, bir liderin qabağındasınızsa, sizin lider kimliyiniz olmalıdır ki, onunla düzgün ünsiyyət qura bilərsiniz. Ya da bir problemli adamdırsa, sizdə bir o, harmonik bir kimliyiniz olmalıdır ki, siz onu istifadə edə bilərsiniz. Lakin, özünüz kimi olmaqdan kənara çəkilməyin. Özünüz olaraq qalın. Bu çox vacibdir ki, siz Allah Allah sizi belə dünyaya gətirir. Niyə özünüzü dəyişəsiniz ki? Şəxsən mən özümü dəyişməmişim. Özüm kimiyəm. Amma istənilən maskaya girə bilərəm. Baxın, indi bu dəqiqə sizdən 8 maskada danışa bilərəm. İstəsəm istirak kimi danışa bilərəm sizdən. Tez-tez danışa bilərəm, sürətli danışa bilərəm. İstəsəm epiktoy kimi danışa bilərəm. İstəsəm paralayar kimi danışa bilərəm sizdən. İstəsəm emotiv kimi danışa bilərəm sizdən. İstəsəm şizoid kimi danışa bilərəm. İstəsəm depresiv kimi danışaram sürətli. İstəsəm həyəcanlı kimi danışaram sizdən. İstəsəm depresiv kədər kimi danışaram sizdən. Çətindir, həyat çox sıxıcıdır, bilirsiniz, əziyyətli də həyatdır. Yəni, bu kimliklərlə oynamağı bacarmaq lazımdır. Amma yerinə görə. Özünüz olaq qalın. Belə. Son bir çox sağ olun. Gülizə xanım, buyurun. Çox-çox özür istəyirəm. İzləyicilərdən. Təbriz müəllimə bir söz vermişdi ki, bir saat seminarımız olacaq, sonra da vaxtı uyğundursa sual cavab edəcək. Təbriz müəllim çox maraqlı spikerlərdən biridir və əminəm ki, suallar bitməyəcək. Ona görə bir kiçik bir elan eləyim. Deməli, Təbriz müəllimin də və digər spikerləri də bizim Doktor Demok Psixi Department səhifəsini izlədiyi səhifələr arasındadır. Və biz əvvəlcədən qeyd eləmişdi ki, bizim o səhifəni izlədiyi səhifələr bot səhifələr deyil, yəni fake səhifələr deyil, yalnız mütəxəssislərin öz səhifələridir. Ona görə o səhifələrdə siz həmin mütəxəssislərin ilk paylaşımları birbaşa özündən tapa bilərsiniz. Ona görə həmin səhifələri izləməyi tövsiyə edirik. Yəni orada Təbriz müəllimin səhifəsi də var. Yəqin ki, bütün təlimlərlə bağlı ora müraciət edərsəz, ən aşağısı moderatorları, administratorları sizə tam ətraflı məlumat verəcək. Ona görə kim suallarını verə bilmədisə, həm kitabların alınması ilə bağlı, həm növbəti seminarları ilə bağlı və təlimlər ilə bağlı tövsiyə edirəm ki, spikerlərimizin səhifəsini izləyin ki, belə məlumatları, vacib məlumatları qaçırmayasınız. Bir üzr istəyirəm, Kəlam məm. Kimin varsa, suallar varsa, Kəlam məm, üzr istəyirəm. Versin problem deyil. Firuzə xanım sual vermək istəyir, yarımçıq qalmasın. Buyurun. Kimi bildirsin. Buyurun, Firuzə xanım. Firuzə xanım. Çox sağ olun. Belə bir sual olacaq. Bəzi insanlar var ki, qarşı insanı manipülasiya etməkdən həzz alır. Bir his yox imiş ki, o var ki, aldadıb onun aldanmağına və yönləndirməkdən xüsusi həzz alır. Yəni, niyə bunu edirlər? Ya da niyə, hansı psixologiya insan bundan həzz alır? Bir şey də bilmədim, üzr istəyirəm. Bir daha təkrarlardınız. Əlbəttə ki. Bəzi insanlar var yalan danışmaqdan. Bu yalanı inandırmaqdan xüsusi həzz alır. Bir şey etmədikləri hiss edirmiş kimi ola bilər. Başa düşdüm. Bir növ düzdür narsistlər. Başa düşdüm. Xeyr, tək narsistlər deyil. Ümumiyyət narsisti bir xarakter növüdür. Əlbəttə eyni zamanda bir patologiyadır. Lakin biz onlara daha çox baxırıq psixopat və sosiopatlar kimi. Yəni psixopat və sosiopatlar var ki, Psixopat və sosiopatlar var ki, həmin insanlar birbaşa olaraq, yəni cəmiyyətin fikri bunlar üçün önəmli deyil. İnsanlar ümumiyyətlə bunlar üçün önəmli deyil. Bunlar daha çox insanlar sındırmağı xoşlayırlar, öz hədəflərinə xidmət etdirirlər. Və yaxud da insanın yəni o sındırmaqdan həzz alırlar. Bunlar psixopat sosiopatlardır. Bunlar üçün bunlar da adi bir çox ayrıca bir mövzudur. Onları tanımaq da ayrıca mövzudur. Onlar olmaz da qısaca. Üzr istəyirəm. Dəyişmək olmazdı. Ən yaxşı uzaq olmaqdır. Əslində bir adam sizə neqativ versə, uzaq dursa daha yaxşı olar. Yəni, adam var ki, onunla mübarizə aparmağa dəyməz. Elə adamla mübarizə aparın ki, enerjinizə dəysin. Sizin dediyiniz sözlərə dəysin. Öz enerjinizə, sözünüzə, özünüzə heyfiniz gəlsin. Hər insanı layiq görməyin. Yəni, o öz insanlı həyatını dəyişməyə. Yəni, öz zəhmətinizə heyfiniz gəlsin. Bu baxımdan biz baxırıq insanlara həmişə görürük, kimlə işləmək olar, kimlə işləmək olmaz. Elə insanlar müraciət edirlər bizə ki, bir də görür ki, adam imkanlıdır belə. Biz görürük ki, bu adam, yəni o adam deyil də, bizim istədiyimiz adam deyil.
O zaman işləmirik. Xüsusən də mən individuallığa çox önəm verirəm və insanlara, yəni xüsusən fərdi işlədiyim adamları özüm seçirəm. Yəni bu adamla mən işləyə bilərəm yoxsa yox. Bir yola çıxırıq. Lakin istənilən adamı dəyişmək mümkündür. Bəli, belə, çox sağ olun, minnətdarım. Təşəkkürlər, çox sağ olun. Siz sağ olun. Kəmal müəllim, çox sağ olun. Gözəl form üçün, isti form üçün mükəmməl, mükəmməl insanlar var burada. Çox gözəl suallar var. Mən sizə minnətdarlığımı bildirirəm ki, müəllim, sizi kimi mütəxəssislər bu formun gözəlliyidir. Ona görə ki, form elə sizinlə görüşməkdir. Sizin dinləməkdir, sizin sözlərinizi eşitməkdir, töhfələrinizi almaqdır. Ona görə bir də minnətdaram. Çox gözəl təqdimat oldu həqiqətən. Hər tərəfli çox geniş oldu. Mən də zənginləşdim. Xeyli. Hər dəfə sizi dinləyərək, hər dəfə yeni-yeni nəsə öyrənirəm. Ona görə dinləməkdən həzz alıram. Çox sağ olun. İzləyicilərimiz də həmçin. Əziz izləyicilər, qeydiyyat vərəqəsində, davamiyyət vərəqəsində qeydiyyatla bağlı suallarınız olsa, məlumat eyni zamanda Doktor Agimov Telegram qrupunda açıq yerləşdirdik ki, siz axtarış eləyəndə Instagram səhifəsində profildə o həmin link var. Linklər dəyişilmir. Sadəcə hər gün növbəti mütəxəssis olacaq. Ona görə sərbəst qatıla bilərsiniz. Heç bir məhdudiyyət yoxdur. Növbəti mövzularda da çıxış eləyə bilərsiniz, sual cavab eləyə bilərsiniz. Çox sağ olun. Bir daha minnətdaram. Hamıya uğurlar arz edirəm. Sağ olun, sağ olun. Artıq Təbriz müəllimin daha vacib öhdəliklər gözləyir deyən və bu öhdəliklərin səsini də biz eşidirik. Hətta ona görə, müəllim, çox sağ olun. Qızım artıq deyir ki, saxla. Bəsdir də. Sağ olun, sağ olun. Sağ olun, çox sağ olun. Sağ olun.